Salam izleyiciler, sualçı yeniden şehirdedir. Qurban bayramı İslam aleminin müqəddəs bayramlarına hesab olunur. Ölkəmizdə də bu bayramı qeyd etmək üçün sayılı günlər qalıb. Bəs görəsən şəhərimizin sakinləri bu bayram haqqında nə bilirlər? Hər vaxtınız xeyir, Qurban bayramı haqqında soruşacaqdıq. Qurban bayramı haqqında nə bilirsiniz? Müqəddəs bayramdır, gözəl bayramdır. Hansı heyvanlar kəsilirlər? Bildiyimə görə qoyun, inək, yəni bunları bilirəm. Oldu, təşəkkür edirəm, sağ ol. Sağ ol. Hər vaxtınız xeyir, Qurban bayramı haqqında nə bilirsiniz? Müslümanların bayramıdır. Hər bir müslüman bu bayramı yəni səbirsizliklə gözləyib və qeyd etməyə imkanı varsa qeyd etməlidir. Bəs hansı heyvanlar kəsilir? Qurban qoç kəsilməlidir. Hər vaxtınız xeyir, Qurban bayramı haqqında nə deyə bilərsiniz? Hər vaxtınız xeyir xanımlar, Qurban bayramı haqqında nə deyə bilərsiniz? Müqəddəs bayramımızdır. Bəs hansı heyvanlar kəsdirə bilirsiniz mi? Təbii ki, qoyun, qoç, inək. Oldu, təşəkkür edirəm, sağ ol. Bayramınız mübarək. Çox sağ ol. Hər vaxtınız xeyir. Qurban bayramı haqqında soruşacaqdıq. Nə deyə bilərsiniz bizə? Heç nə. Bayramı təbrik edirəm. Hansı heyvanların kəsdirildiyinə ümumi məlumat soruşurdum bu məndə. Çox sağ ol. Oldu, sağ ol. Vaxtım yoxdur. Bir saniyəni bayramdır. Bayramdır da. Ümumi məlumat, məsələn, hansı heyvanlar kəsilir? Necə? Ümumi məlumat istəyirdim. Məsəl üçün, hansı heyvanlar kəsilir? Qoyunlar. Bir dini tarixi var da. Çox da bilmirəm. Məsəl üçün, hansı heyvanların kəsildiyini deyə bilərsiniz mi? Yani tarix olaraq qoç yazılıb, amma qoyun da kəsirlər hal-hazırda. Allah the almighty protect me and guide me. Oh, to your love and mercy. Tələsirəm, üzr istəyirəm. Tələsirəm, üzr istəyirəm. Heç nə demirəm. Allah mübarək, heç nə demirəm. Qurban bayramı haqqında nə deyə bilərsiniz? Hər kəsi, millətimi təbrik edirəm. Özüm dindar insan deyirəm, onun üçün mən yəni, bu bayramı keçirmirəm belə deyək, amma hər kəsə yəni, bu bayram münasibətilə təbrik edirəm. Müqəddəs bayram hesab olunur sizcə? Təkrarlayıram da, yəni, bu bayramı çox yəni, dindar insan deyirəm, yəni,
vətənim deyək deyə bilmərəm. Hər vaxtınız xeyir. Qurban bayramı haqqında nə deyə bilərsiniz? Sadəcə qısa bir məlumat istəyirdi. 10-15 saniyə. Sizdən nə soruşum? Qurban bayramı haqqında qısa bir məlumat soracaqdır. 9 yaşım. 10 saniyə soruşum. Yox.